GalaNews.com saytı xəbər verir ki, ölkədə tətbiq edilən karantin rejimi böyük şəhərlərə iş üçün gələn yüzminlərlə insanın işsiz qalmasına səbəb olub. Hazırda onlar yaşadıkları yerlərə qayıtmağa çalışırlar. Lakin İndistanda karantin rejimi səbəbiylə nəqliyyatın hərəkəti dayandırılıb, polislər isə yaşayış məntəqələrində insanları küçələrdən qovururlar. Martın 30-u Surad şəhərindəki karantin rejimi səbəbiylə işsiz qalan 500-ə yaxın işçi və polislər arasında toquşmalar baş verib. Belə ki, işçilər öz evlərinə geri dönmək üçün icazə isteyiblər, lakin polis əməkdaşları bunu mümkün olmadır olmadığını bildiriblər. Bundan sonra işçilər polis əməkdaşlarına daş atmağa başlayıblar. Polislər buna cavab olaraq etirazçılara qarşı gözyaşardıcı qazdan istifadə edib və insident zamanı 93 nəfəri saxlıblar. Xatırladaq ki, Hindistanda hazırda 1071 nəfərin koronavirusa yoluxduğu, 29 nəfərin isə bu virusdan öldüyü məlumdur.